medya numaralı dostlarımız. Hepsi esnaflar sevərlərin ən böyük istəyi arzusu odur ki, biz heç olmasa Avroliqanın qrup mərhələsində oynayaq. Avroliqanın qrup mərhələsində gedən ən asan yol Çempionlar Liqasındadır ki, daha real görünür ki, oraya gedib düşə bilərik.
Artıq ikinci ildir Çempionlar Liqasında Azərbaycanın Neftçi təmsil edir. Rəqibi Zestafoni zəif deyil, amma güclülərin zəifidir. Yəni o sıralamada ən zəifi Zestafoniyidir. Yəni onu nəzərə alırsınız ki, yəni bu oyunda siz Zestafoniyi keçə bilməsəniz, ölkənin belə deyim bir qınağa obyektinə çevriləcəksiniz. 2 ildir bizim o gedən yolumuzu sanki Neftçi bağlayır. Yəni bu məsuliyyəti dərk edirsiniz. Sən bir məsuliyyəti dərk olunur. Təşkil oyundur, hətta Zestafoniyi keçir. İkinci etapın məlumunuzu yenə qınaq obyektinə çevriləcək. Futbol edir ki, hər bir şey məğlubədə. Əgər nəticə varsa, alınır çevrilirsə, nəticə yoxsa demək qınaq obyektinə çevrilirsə. Bəli, hər bir şey biz alınırıq, amma futbol onu bizim də niyyətli, bizim də qarşımıza qoyulan məqsəd birinci növbədə Zestafoni mərhələsini keçmək, sonra da ki, bu mərhələsini düşmək. Suallar var futbolcularımıza. Baş məqsəd yəni. Məlum olduğu kimi səhvində problem yaradır. Yəni, bunun mənfi təsiri ola bilərdir. Birinci övrədə Allah şəfasını versin. Yəni, bizim də istəyimiz odur ki, tezilə Leyva müəllimimiz postuna qayıtsın, vəzifəsinə qayıtsın, komandamız kanal xasına keçsin, yenə öz iddia edəcək qurumu. Amma həyatdır, həyat davam edir. Hər gün də onlarla qəsaqlayırıq. Özü də tapşırıqları var. Düşünürəm ki, hər halda futbolçuları heç bir təsir etməz. Daha da futbolçular komandamız inşallah əlinə gələk edəcək ki, Leyva müəllimimizi sevindirək. Bizim qələbəmiz, bizim mərhələni keçmək bəlkə də Leyva müəllimə bir şəfa olmalıdır. Mən sualım Rəşadadır, Sadiq olar. Rəşad, son illər Avroliqada kifayət qədər oynamışsan, Qarabağında mərhələni keçmişsiniz. Yəni təcrübəm, tamamilə oyun təcrübəm var. Neftçidə özünü necə hiss edirsən yeni komandada? Hazırsan mı? Və Zestafoniyi yəqin ki görmüşsən sənin toplanışlıqda, bizə dəyərləndirərim rəqib. Açıqlayan, yeni komanda gəlmiş, amma yəni deməzdim, çünki öz damla komandamda qayıtmışam. Və Neftçinin də gücünə açıqı 2 ildir sınavda bizə görür, çempion olurlar. Sadəcə Avrokuboklarda çempion olurlar ki, özünü göstərsən yaxşı tərəfdən. Sabahçı onu da çalışmadır ki, ölkəmizdən gələn yerlər hələ azmıram. Yəni, onlar gücümüzə çatır, qadirdir. Yəni, Zestafoni də gücümüzə görə rəqibdir. Ona görə çalışırdı ki, sabah rəqibi yana məğlub edək, Bakıda məğlub edək ki, ora biraz yaxşı adalar gəlir. Düzdür, Zestafoni də yana, onlar da Türkistan çəkdirdi, yaxşı komandadırlar. Oyunlarını da izləmişdik, yaxşı komanda olduqlarını bilirik. Amma buna baxmayaraq çalışırdı ki, mərhələ aldığım da rəqib zor olar ki. Mən sual verəcəm. Yeni futbol oynayır, onu deyirəm. Mən ki, tam ciddi hazırlaşmışam. Rəqabət artıq bu mətiyyəyi sonuçdan gəlir. Rəqabət artıq bu mətiyyəyi sonuçdan gəlir. Uşaq. Uşaqın oğlu sporta da sakin. Birinci sual Təlan məhzindir. Təlan məhzindir. Yəni, mövsüm başa çatdığından sonra nəticədə yəni fasıqlı zamanı xeyli dəyişiklik yox. Yəni, deyim ki, bolcu komandanın. Yollarına ayrıldı, gelenler oldu olan arasından. Bakımdan yeni gelenler, yeni gelen olmuş var. O gelenlerin yerini doldurabilecek mi yani? Yani Allah'ın gücüne belirsiz mi? Yeniler komandaya köpe edilecek. İkinci de ki sualım yaşanmanın bir aleri. Yani bu vakti... Olar, Tərlan Bey'in cevap verirsen sonra sualı verirsen, itiraz edemezsin. Buyurun Tərlan Bey. Yəni, mən də tək futbolda yox, həyatda da əvəz olunmaz insan yoxdur, amma təkrar olunmayan var. Hər bir gedən futbolçumuz bəli, bizim əzizlərimiz idi, qardaşlarımız idi və komandaya böyük əməkləri vardı, komandanın 2 il ardınca çempion olmalarında. Amma futbol həyatı, idmançı həyatı elədi ki, dəyişikliklər də olmalıdır. Bəzi səbəblər vardı, indi səbəbləri açılamağa dəyilməz, bəlkə də çoxumuz əvvəldən mətbuatda getdi. Kluba yeni nəfəs lazım idi. Yenilənməli idi, bəzi futbolçular cəlb olunmalı idi ki, kapanlı, tamamilə hal-hal olsun.
bu komandada gələn futbolçular deyəlim ki, gedənlərdən bəlkə daha da çox güclü. Yəni bunu inşallah sabah gördə özünüzə görürsünüz. Düzdür, hər bir özünün yeri vardır gedən futbolçuların.